Meşhur xanende var. Adını demirəm çünkü bir daha pıç edirsən Sumqayıtda. Bu operatorlar çok inanmıram. İndi yayırlar. Bir o iğne vurdurdum, iki tane iğne kollarıma o pandemi dövründə. Qəzəllər yadımdan çıxıb. Neymət. Uşaq dünyaya gələndə Allah bizim bütün insanlar rütbələrini değişir. Ata, ana, baba, nənə, əmi, dayı, xala, bibi. Bir də rütbələrimizi Allah değişsin. Qaynata, qaynana olsun Səfərəli. Bu uşağı necə böyüdümüz bilmirəm. Deyir Süleyman, bax, siz də gəlin burası, zəhmət olmaz. Bunlar aqsaqqallarımızdır. Yəni Səfərəlinin atasıdır, belə övlad böyüdü. Siz də qaynatasınız, bibisinləri, elə qohum aqrabadır. İndi öz sirrimizi açmışlar. Mənim atamla anam. Dayı kızı bir boğulurlar. 9 uşaq. Kim deyir ki? 9 da valla. Demek o kim deyir? Fəsad törədir, yalan deyən. Efirdə deyirlər, gic-gic danışırlar. Eğer fəsad törədirsəydi, Peygamber öz kızını əmisi oğluna verməzdi. Yani bilmək lazımdır. Her ne olsan oğul bu dünyada cəhd elə əvvəl əhli iman ol. Küfürlə vermə ömrü ibadet. Bir ibadet edən müsəlman. Müsəlman ol. Bir tane Peygamberimiz var, əziz dostlar. Yaxşı ad qoyun övladlarımıza, elm örgədir, Peygamberimiz deyib. Xutunə eləyən, sünnət edin uşağı. Bu uşaq işi deyil, bunu at eləyir ata qarşısında. Bu da maraqlı bir toydur. Sizin övladınız, Allah sağ Səfərəlinin, tərbiyəli bir övlad böyülmüşsəniz. Neymət, bax, harada görür, eytiramla, ayağa durur, eytiram bu qənnimizdir. Hər adamı qismət olun, mirələm onun kiçik toyunda gəlsin, bir dən bəy tərif eləsin. Belki 10 dəfə Alim Qasımovlar, Mirələm, Azərbaycan muqamını Amerika'da, Amerikanı fəth ediblər. Xaşim Mirələm alqışdı, Mirələm, seyidimiz, təbrik edirəm. Samir, bizim Biləli balası, kəndimizdir, doğma. Amma kətdə tapılmır, hələ bu restoranlarda kəndə gəl, Biləli, Samir. Hamını baxdı, məhdudu, başıma dönüm. Sən bir kişəlmə xoş gəlmisi, layiqli övlad olsun. Necə Səfərə sən layiqli övladdır. Burada bizim musiqiçilərdir, Neymət. Siz not bilmirsiniz, not bilirsiniz. Doğru, emin fazla. Bu lazım not bilenler danışıram. Bir daha toya gitmiştim Süleyman. Başıma dönerim sen iki dakika. İki dakika. Çünkü bunlar hepsi not bilenlerdir. Sizin hayır duamızla başlamak lazım ya Allah. Allah mübarek eylesin. Allah'ımla arzu eylem. Burada oturan iştirak edenler balalarına kısmet olsun. Subaylarına kısmet olsun. Allah hamil nəsib eləsin bugünkü günü. Allah mübarək eləsin. Hoş gəlmişsiniz. Esselamu aleykum, məzid əhli. Mən də öz növbəmdə Balam Nurlanın bu günləri müsəlman dünyasına qədəm qoyan günüdür. Qədəmləri mübarək olsun. Və bu xeyir iş bütün burada əyləşənlərə hamısına Allah Taala nəsib eləsin. Allah mübarək eləsin, Allah salamat eləsin, Allah canınızı sağ olsun. Sağ ol. Çok sağ olun. Allah razı olsun. Dövlətdə dəvə, övladdə dəvə, məni heyran etdi Xızı dağları, onu bağışlamaq olarmı, Süleymanı, Heyva Gülü, 200 mapıl ver, başlayın. Böyük ton görəsiz, amin. Amin, amin, Allah bu işe zamin.
Samir Piliyev'le təbrik edəsin.